أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Sizin məbudunuz tək olan ilahdır. Ondan başqa məbud yoxdur. Mərhəmətlidir, rəhimlidir. Həqiqətən də göylərin və yerin yaradılmasında, gecə ilə gündüzün bir-biri ilə əvəz olunmasında, insanlara fayda verən şeylərlə yüklənmiş halda dənizdə üzən gəmilərdə Allahın göydən endirdiyi, onunla da ölmüş torpağı diriltdiyi suda, onun bütün heyvanatı yer üzünə yaymasında, küləklərin istiqamətinin dəyişdirilməsində və göylə yer arasında ram edilmiş bulutlarda başa düşən insanlar üçün dəlillər vardır. Mallarını Allahın razılığını qazanmaq və nəfslərini möhkəmləndirmək üçün xərcləyənlərin məsəli təpə üzərindəki bağın məsəlinə bənziyir ki, ona şiddətli yağış düşdükdən sonra o öz bəhrəsini iki qat verər. Hərgah ona şiddətli yağış düşməzsə, narın yağış da bəs edər. Allah sizin nə etdiklərinizi görür. Sən səhabələrinin arasında olub, onlara namaz qıldırdığın zaman, onların bir dəstəsi səninlə birlikdə namaza dursun, silahlarını da özləri ilə götürsünlər. Bunlar səcdə etdikləri zaman birinci rükəti tamamlayana dək o biri dəstə arxanızda olsun. Sonra namazını qılmamış digər dəstə gəlib, səninlə birlikdə namaz qılsın, ehtiyatlarını tutsunlar və silahlarını da özləri ilə götürsünlər. Kafirlər istərdilər ki, siz silahlarınızdan və əşyalarınızdan xəbərsiz olasız və onlar da bir həmlədə sizi məğlub etsinlər. Əgər siz yağışdan əziyyət çəksəniz və ya xəstə olsanız, silahlarınızı yerə qoymaq sizə günah deyildir. Lakin ehtiyatınızı əldən verməyin. Şübhəsiz ki, Allah kafirlər üçün alçaldıcı bir əzab hazırlamışdır. Göydən su endirən odur. Biz onunla hər bir bitkini yetişdirdik. Ondan yaşıl otlar bitirir. Onlardan da üst-üstə düzülmüş dənələr çıxarırıq. Xurma ağacının tumurcuqlarından sallanmış salxımlar yetişir. Biz həmçinin üzüm bağları, bir-birinə bənziyən də bənzəməyən zeytun və nar ağacları da yetişdiririk. Bar verdiyi və yetişdiyi zaman onların meyvəsinə baxın. Şübhəsiz ki, bunlarda iman gətirən adamlar üçün dəlillər vardır. Küləkləri öz mərhəməti önündə yağışdan qabaq müjdəçi olaraq göndərən odur. Nəhayət o küləklər ağır bulutları daşıyarkən, biz o bulutları ölü bir diyara tərəf qovur, onunla yağmur endirir və bunun vasitəsilə hər cür meyvə yetişdiririk. Biz ölüləri də belə dirildəcəyik. Bəlkə düşünüb ibrət alasınız. Biz onları 12 nəslə, ümmətə böldük. Qövmü Musadan su istədikdə, biz ona əsanla daşa vur deyə vəhv etdik. Ondan 12 çeşmə qaynayıb çıxdı. Hər qəbilə özünün su içəcəyi yeri bildi. Biz onların üstünə buludla kölgə saldıq. Onlara manna və bildirçin endirdik. Özlərinə də, sizə ruzi kimi verdiyimiz pak şeylərdən yeyin dedik. Onlar bizə zülm etmədilər, ancaq özləri özlərinə zülm etdilər.
O zaman Allah öz tərəfindən bir təskinlik olsun deyə sizə yüngül bir mürgü göndərmiş, göydən sizin üzərinizə yağmur endirmişdi ki, onunla sizi təmizləsin, şeytanın vəsvəsəsini sizdən uzaq etsin, qəlbinizi möhkəmləndirsin və onunla qədəmlərinizi sabit etsin. Dünya həyatının məsəli göydən endirdiyimiz suyun məsəlinə bənzəyir ki, onun sayəsində insanların və heyvanların yediyi yer bitkiləri bir-birinə qatışır. Nəhayət, yer öz bərbəzəyinə bürünüb, rövnəqləndiyi və onun sakinləri onun məhsulunu yığmağa qadir olduqlarını güman etdikləri zaman, gecə yaxud gündüz əmrimiz yerə yetişər. Biz onu elə bir biçilmiş sahəyə döndərərik ki, sanki dünən heç bol məhsulu olmamışdı. Biz ayələri düşünən adamlar üçün beləcə izah edirik. İldırımdan qorxasınız və yağışın yağmasına ümid bəsləyəsiniz deyə sizə şimşək göstərən və yağış dolu ağır bulutları var edən odur. Göy gürültüsü həmd edərək ona təriflər deyir. Mələklər də onun qorxusundan təriflər deyirlər. Allah ildırımlar göndərib istədiyini vurur. Onlar Allah barəsində mübahisə edirlər. Halbuki O şiddətli cəza verəndir. O göydən su endirir və vadilər ölçülərinə uyğun öz məcralarından daşaraq sel olub axır. Sel də üzə çıxmış bir köpüyü götürüb aparır. Bəzək şeyləri və ya başqa əşyalar düzəltmək üçün insanların odda qızdırıb əritdikləri şeylərin üstündə də buna bənzər bir köpük olur. Allah haqqa və batilə belə misallar çəkir. Köpük yox olub gedir. İnsanlara fayda verən şeylər isə yerində qalır. Budur Allahın çəkdiyi misallar. O mərhəmətli Allah ki, göyləri və yeri yaratdı, göydən su endirib onunla sizin üçün növbə-növ məhsullardan ruzi yetişdirdi. Əmri ilə dənizdə üzmək üçün gəmiləri sizin ixtiyarınıza verdi və çayları sizə ram etdi. Biz küləkləri dölləndirici bulutlarda su əmələ gətirən, bitkiləri tozlandıran bir vasitə kimi göndərdik. Göydən yağmur yağdırıb onu sizə içirtdik. Belə olmasaydı, siz onu yığıb saxlaya bilməzdiniz. Allah göydən yağmur yağdırıb onunla ölmüş yeri diriltdi. Həqiqətən bunda eşidən adamlar üçün dəlillər vardır. Onlara dünya həyatını misal çək. Bu dünya həyatı göydən göndərdiyimiz yağışa oxşar. Yerdəki bitkilər onunla qarışıb yetişər, sonra isə küləyin soğurub apardığı quru çör-çöpə dönər. Allah hər şeyə qadirdir. O, yeryüzünü sizin üçün beşik etmiş, orada sizin üçün yollar salmış və göydən su endirmişdir. Biz onunla cürbəcür bitkilərdən cüt-cüt yetişdirdik. Ey insanlar! Yenidən diriləcəyinizə şübhə edirsinizsə, bilin ki, həqiqətən də biz sizi torpaqdan, sonra nütfədən, sonra laxtalanmış qandan, daha sonra tam bir şəkilə salınmış və ya salınmamış bir parça ətdən yaratdıq ki, qüdrətimizi sizə bəyan edək. Bətinlərdə istədiyimizi müəyyən bir vaxt ərzində saxlayırıq. Sonra sizi oradan uşaq kimi çıxardırıq ki, yetkinlik çağına yetişəsiniz. Sizdən kimisi yetkinlik yaşına çatmamış vəfat edir. Kimisi də ömrünün ən rəzalətli dövrünə çatdırılır ki, vaxtı ilə bildiyi şeyləri unutsun.
Sən yeryüzünü cansız görürsən. Biz ona yağmur endirdiyimiz zaman o hərəkətə gəlib qabarır və cürbəcür gözəl bitkilər bitirir. Məyər Allahın göydən yağış yağdırdığını və onunla yeryüzünü yaşıllığa bürüdüyünü görmürsənmi? Həqiqətən Allah lütfkardır, xəbərdardır. Biz göydən lazımı qədər su endirib onu yerdə saxladıq. Şübhəsiz ki, biz onu yox edə də bilərik. Yaxud onların əməlləri əngin dənizdəki qaranlığa bənziyir. Onu bir dalğa, onun üstündən də başqa bir dalğa örtər. Onun da üstündə bir bulud vardır. Bir-birinin üstündə olan qaranlıqlar. İnsan əlini çıxartsa, az qala onu görməz. Allah kimə nur verməsə, onun nuru olmaz. Məyər görmürsənmi ki, Allah buludları qovur, sonra onları bir-birinə qovuşdurur, sonra da onları bulud topasına çevirir. Sən onun arasından yağmur çıxdığını görürsən. Allah göydən, oradakı dağlar kimi bulutlardan dolu yağdırır. Sonra da onunla istədiyini vurur, istədiyindən də onu uzaq edir. Buludların şimşəyinin parıltısı az qalır ki, gözləri kör etsin. Həmin gün göy buludla parçalanacaq və mələklər yerə endiriləcəkdir. Küləkləri öz mərhəməti önündə yağışdan qabaq müjdəçi olaraq göndərən odur. Biz göydən tərtəmiz su endirdik ki, göyləri və yeri yaradan, sizin üçün göydən yağmur endirən kimdir? Biz onunla gözəl bağçalar saldıq. Halbuki siz onların ağaclarını böyüdə bilməzdiniz. Heç Allahla yanaşı başqa bir məbud mu var? Xeyr. Onlar haqdan yayınan adamlardır. Əgər sən onlardan göydən yağış nazil edib, onunla yeri quruduqdan sonra canlandıran kimdir deyə soruşsan, onlar mütləq Allahdır deyəcəklər. De ki, həmd olsun Allaha, lakin onların çoxu bunu başa düşmür. Həm qorxu, həm də ümid vermək üçün ildırımı sizə göstərməsi, göydən su endirib, yeri ölümündən sonra onunla diriltməsi də onun dəlillərindəndir. Həqiqətən bunda başa düşən adamlar üçün ibrətamiz dəlillər vardır. Buludları qaldıran küləkləri Allahdır göndərən. Allah səmada onları İstədiyi kimi yayıb, topa-topa edir. Sən onlardan yağış töküldüyünü görürsən. Allah onu qullarından istədiyi kimsələrə endirən kimi onlar sevinirlər. O, göyləri görə biləcəyiniz bir dirək olmadan yaradıb saxlamış, yer sizi silkələməsin deyə orada möhkəm dağlar qurmuş, və ora cürbəcür heyvanlar yaymışdır. Biz göydən yağmur yağdırıb, orada cürbəcür gözəl bitkilər bitirdik. Həqiqətən o saat haqqında elm yalnız Allahdadır. Yağışı O yağdırır və bətinlərdə olanı O bilir. Heç kəs sabah nə qazanacağını bilə bilməz. Heç kəs harada öləcəyini də bilməz. Allah isə şübhəsiz ki, biləndir, xəbərdardır. Məyər onlar quru yerə su axıdıb, onunla həm heyvanlarının, həm də özlərinin yedikləri nemətlər yetişdirdiyimizi görmürlər? Hələ də bunu görmürlər? Buludları hərəkətə gətirən küləkləri göndərən Allahdır.
Biz onları ölü bir diyara tərəf qovub, yeri ölümündən sonra onunla canlandırırıq. Diriltmə də belə olacaqdır. Məyər Allahın göydən yağmur endirdiyini və onunla müxtəlif rəngli meyvələr yetişdirdiyimizi görmürsənmi? Dağlarda da müxtəlif rəngli ağ, qırmızı və tünd qara cığırlar əmələ gətirdik. Məyər Allahın göydən yağmur endirib, onu yer üzündəki çeşmələrə axıtdığını görmürsənmi? Sonra Allah onunla müxtəlif rəngli əkinlər yetişdirir. Sonra onlar quruyur və sən onları saralmış görürsən. Sonra da Allah onları çör-çöpə döndərir. Həqiqətən bunda ağıl sahibləri üçün ibrət vardır. Sizə öz dəlillərini göstərən və göydən ruzi nazil edən məhz odur. Bundan ancaq Allaha üz tutanlar ibrət alarlar. Yer üzünü qupquru görməyin də onun dəlillərindəndir. Biz yerin üzərinə su endirdikdə, o hərəkətə gəlib qabarır. Şübhəsiz ki, onu dirildən, ölüləri də hökmən dirildəcəkdir. Həqiqətən o, hər şeyə qadirdir. İnsanlar ümidlərini kəsdikdən sonra yağış endirən və öz mərhəmətini hər yana yayan odur. O, himayəçidir, tərifə layiqdir. Əgər Allah istəsə, küləyi sakitləşdirər. Onlar da suyun üzündə hərəkətsiz qalarlar. Həqiqətən bunda səbirli olan və şükr edən hər bir kəs üçün ibrətlər vardır. Göydən lazım olduğu qədər su endirildi. Biz onunla ölü bir diyarı dirilttik. Siz də beləcə dirildilib çıxarılacaqsınız. Gecə və gündüzün bir-birini əvəz etməsində, Allahın göydən yağmur endirib onun vasitəsilə yeri ölümündən sonra diriltməsində və küləkləri istədiyi səmtə yönətməsində düşüncəli insanlar üçün də dəlillər vardır. Nəhayət o əzabı vadilərinə doğru gələn bir bulud şəklində gördükdə, bu bizə yağış yağdıracaq buluddur, dedilər. Hud dedi, xeyr, bu sizin tez gəlməsini istədiyiniz, özü ilə ağrılı-acılı əzab gətirən bir küləkdir. Biz göydən bərəkətli su endirdik. Onunla bağlar və biçilən taxıl dənələri bitirdik. Əgər onlar göy parçalarının düşdüyünü görsələr, bulud topasıdır deyərlər. Onu buluddan siz endirirsiniz, yoxsa biz? Bilin ki, dünya həyatı oyun və əyləncə, bəzək-düzək, bir-birinizin yanında öyünmək, var dövləti və oğul uşağı çoxaltmaq istəyindən ibarətdir. Bu elə bir yağışa bənzəyir ki, ondan əmələ gələn bitki əkinçiləri heyran edir. Sonra o quruyur və sən onun sapsarı olduğunu görürsən. Sonra isə o çör-çöpə dönür. Kimisini axirətdə şiddətli əzab, kimisini də Allahdan bağışlanma və razılıq gözləyir. Dünya həyatı isə aldadıcı ləzzətdən başqa bir şey deyildir. Biz buludlardan şırıltı ilə yağış yağdırdıq ki, həqiqətən yağışı bol-bol biz yağdırırıq.